şen çağlar, gülür bağlar, uca dağlar, əcəb gözəldir bu şen çağlar. Güneş görürdü. Başbaşadır, güneyləri tamaşadır. Gödə gömrü çox yaşadır. Canım dağlar, gözüm dağlar. Yarın yayın qəm hicranına dözməkdən avardır. Ey, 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 müşkül olan dəhlidə insan vətən deyər. Ölsəm vətən uğrunda amına fəxr edərəm mən. Köylüm nazaman, an istəsən qurban vətən deyər. Hər kəs soruşa gəl mən ürvanımı sizdən, ol şəxsə deyin, mayilin ürvan vətən deyər. Aydad bəyər. Abi ateş, xakibatdan xalq olur. Gör necə şirin-şirin canlar qocalır. Sən çox qəmgin olma divanə könlüm, hökumət sahibi, xanlar qocalır. Müxənnət vaxtında yetişməz dada, dostunun sirrini tez verər yada. Bir yiğit ki yoxsul olsa dünyada, hər yetən üzünü danlar qocalır. Yaxşı adam bu dünyadan ölməsin, yaman adam uzun ömür sürməsin. Xəsisin gədanın varı olmasın, hər səhər malını sanar qocalır. Aşıq mənsur şad olub gülməz, gözündən axan qan yaşı silməz. Adam var yaxşı yamanı bilməz, adam var bir sözdən anlar qocalır. Ömürlüğün sirri bir növ, gen deyirlərə cins, cinsiyyətlə də var. Həm də ki,
Allah kiminə ömür verib də, tutalım, mənim babam 163 yaşayıb, atam 55 yaş. İndi dövrün təsiri olur, zamanın təsiri olur. Ehtiyac yüzündən insanlar bəzən sıxıntılıq çəkir, sağlamlığa təsir olur. Bəzən görürsən ki, bax, o represiya dövrü idi 37-ci illər, 32-30-cu illər. O illərdə də cəmaat çox əziyyət çəkdi, çox belə qorxudan xəstələnib ölən oldu. Belə qorxudan vətənini tərk edib, başqa yerlərə köçüb gidən çox oldu. Qaçıb getdilər, ələ xüsus mollalar. Onları tutub sürgün eləyirdilər. Sibirə göndərirdilər. Sən nə bil, Quran oxuyursan, nə olsun ki, hər dövrün bir adəti, ənənəsi, dolanacaq qaydası olub da. Yenə də min şükür, bu günlərdən bu günə min şükür. Xanəgahda doğulmuşam, xanəgahda da böyümüşam. Hə. 36-cı ilin 16 apreli atam bizi yetim qoydu. Bəli. 13 yaşında, 14 yaşında yetim qaldım. Məndən başqa 6 uşaq da var. Məndən 6 uşaq. Sonra molla 40 oxuyurlar, Quran oxuyurlar, 40. Onu tapşıran gecəsi gəldi, bir uşaq doğuldu. Anam evdə olsa boylu idi, atam vəfat eləyəndə. Elə özü tapşırdı ki, adımı qoyarsınız. Oğlan olsa adımı qoyarsınız. Elə oldu ki, elə qismət oldu, oğlan da oldu, adım qoyduq. O da yazıq. Müharibə dövrü, mən müharibəyə gedəndən sonra 9 yaşında acından ölmüşdü. Əmim oğlu da 7 yaşında acından ölmüşdü. İki də əmim oğlum, hələ bizim binadan, familiyamız, bir familiya, Kazımov. İki qardaş, Əhməd Paşa, Muxtar, getdi əskərliyə, gəlmədilər. Bir mən yarımcan axır neysə, qismət olub, qayıdıb gəldim. Nə qədər əziyyətlər, nə qədər məhrumiyyətlər. Müharibə deyəndə Allah heç millətə, heç kəsə göstərməsin. Müharibəni görənlər bilir ki, müharibə nə deyəşəyidir, nə olur, müharibədə nələr olur.
آه بابا شرکت خانم نه تردی افتی آرمودی استکنده چا یرگیمی جانانده چا آرمودی استکنده چا یرگیمیز یانانده چا دادسان دادسان چا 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 اتیلیسان دادسان چا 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 Yine o bağlaydı, yine yığışarak siz o bağa köçeydiniz. Bizde muradımızca felekten kamalaydı, size konuşulaydı, size konuşulaydı. Yine o bağlaydı, seni tez tez göreydi, kaleme söz veraydı, her gün bir yeni var, her gün bir yeni var, yazaydın her akşam, yazaydın her akşam. Yazaydın sen her akşam, yazaydın sen her akşam. Arzuya bak sevgilim, tellerimde ince mi, tellerimde ince mi, söyle yüreğince mi. Gözüm aydın gözüme, sureti canan görünür, bahtımın güzgüsünə sümbül-i reyhan görünür. Allaha şükr edirəm, ey gözümün nuru bugün. Yar gəlib göz önündə sərv-i xuraman görünür. Yare yetmək iki dünyaya bərabər kimidir. Bunu duydun duyuram, eylək hicran görünür. Ey sənəm, vəslin ilə eylək şad oldu könü. Yırtdı qəm köynəgini, gül kimi xəndan görünür. Şadlığından alışıb yandı nizami dedi ki, gözüm aydın gözümə sureti canan görünür. Məni sevindiraydın, yenə bağlaydın. Çekdi bayrağını gül üzlü səhər, yenə al şəfəqi boyandı göylər. Bahçinin aynası parladı çindən, həvəşin qaşları çatıldı birdən. Paslı ayna kimi ürəyi tutqun, xəyal aynasını gəzdirən məcnun. Oddan tüstü kimi qalxıb bu zaman, əmbər saçılırdı gül varlığından. O aşıq qəlbi ilə dalıb xəyala, gedirdi dilində şeirlə nala.
Perişan gözleri yol süpürürdü. Könlünden keçeni Allah görürdü. O gelip yetişti şikar yerine. Vurulmuş teleye rast geldi yana. Gördü ki teleye düşmüş bir maral. Boynunda zincir var, alnında zaval. O şu gülüzlü maralı görecek, ona hücum çekti kızmış aslan tek. İstedi akıtsın günahsız bir kan, ne çıkar günahsız tökülen kanda. Mecnun tez oğuşunun yanına kaçtı, o ne neşter kimi dilini açtı. Dedi ey zalimin iti tek yazığı tutan, aç kurduğun toru zulmünden utan. Koy bu tora düşmüş zavallı esir, gezip bu dünyanı şad yaşasın bir. Gel onu salma tor havasına, koy gitsin öz tayıyla öz yuvasına. Onu sevgilisi tapmasa eğer, bir gece arhanca ne sözler deyer. Deyer seni menden alan oğuşçular, ayrılık derdine olsunlar düşer. Koy seni oğluya men güne düşsün, o da yar gözünden sürgüne düşsün. Kim kıyıpsa cavan canına, elleri koruyup düşsün yanına. Oğuşu dert duyabilirse sendeki ürek, öz tamah dişini bu oğudan gel çek. Neynerdin kafeste özün kalsaydın, maral oğuşu olup sen olsaydın. Söyle talihine şükredir misin ki maral oğulmuş oğuşusu da sen. Oğuşu nasihati dinleyip budam, dedim ben bu oğudan el çekerim. Vurmaram maralın buruk boynunu, ancak havayı da vermerim onu. Bu oğlu dolanıp yaşayırım ben, satın al maralı menden istesem. Alıp silahını sazını Mecnun, oğuşu uzadıp dedi buyurun. Oğuşu silahı sazı da aldı, maral ağda doldu, selamet kaldı. Ben bu kitapları okuyanda böyle tesevvür edirim ki, dünyada olan en ağırlı, en söz kadiri bilen insanlarla danışırım. Maksim Gorki nece demişti? Bilig menbeği olan kitabı sevin. Asfara bildiklerime göre mütaliye minnettarım. Mütaliye sevirim. Hayif ki indi gözlerim görmür de. Ona göre de deyirim ki Allah ecelli ecelsiz ölsemse birden. Mütaliyesiz günlerim sayılmasın ömürden. Kırk birinci ilin İyun'un neşesiydi, 22'ydi belki, 21'iydi başladı muharebe. Yaşım çatmırdı hele. Bir yıl kalmıştı. Bir ilden sonra 41, 42. ilde apardılar bizi. Gittik Nahçıvan'a düştüm ve 6-7 ay Nahçıvan'da oldum. Ondan sonra apardılar bizi Mazdok cephesine. Mazdok diyen yer var, Şimali Kafkas. Orada vuruşurduk, dövüşürdük. Neyse bir gün istirahatteydik okopta. Dediler pes şairler görüşe gelir. Gidin karşılayın. Gördük ki bir nefer avtomat çiğninde bunları müşayiyet ilermiş. Bunlar da herbi paltar dediler. Semed rahmetli podpolkovnik, Süleyman Rus'tan mayor, rahmetli Mehdi Hüseyin, hele adi soldat formasıydı. Gelip çattılar, gelende salama uşaklar, ne var ne yok, necesiniz? Gözaltınızdan mektup alırsınız mı? Başladı zarafatla söhbet ilemeye, başladı ders söhbete. Sonra orada o bir söz dedi. Dedi ki, bulutlar dağılır, örtülür lay lay. Yine öz yerinde yuvarlanır ay. Fakat ne celal var, ne de ki humay. Ne ömrü acir, ne şu dünya. Yerlere bakıram, bahçalı bağlı. Göylere bakıram, kapısı bağlı. Kainat ihtiyar, sirli soraklı. Ezelden yaranıp, tomaşa dünya. Bir aşık şemşir, deli dağdan keçende. Keşlikli taşlardan haber al beni.
Ceyran bulağından kızlar içende saz tutup söz koşur yada salınanı. Hay vurup kıy vurup ses sal dağlara, gözeller oylağı göy aylağlara. Benim bu derdimi de oylağlara, sinemden okladı bir moral beni. O ceyran bakışlı baktı uzağdan, canımı odlara yaktı nahağdan. Yüz ilde dolanıp keşse o vaxtdan, unutmaz bu yaba bu mahal beni. Bəxt məni bir yerə qonaq göndərdi. Gedirəm, yamandır ara ayrılıq dərdi. Deməyin Səməd Vurğun gəldi gedərdi. Unutmaz bu yoba, bu mahal məni, unutmaz alamda əhli hal məni. Thank you.